son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikasının Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin vəzifələri artırılıb. Redaktor Nöqtazın məlumatına görə bu, Prezident İlham Əliyevin Azərbaycan Respublikasının Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin fəaliyyətinin təmin edilməsi haqqında 2018-ci il 26 iyun tarixli 148 nömrəli fərmanlarında dəyişiklik edilməsi barədə fərmanında əksini tapıb. Fərmana əsasən, normativ hüquqi aktlarda nəzərdə tutulan hallarda və qaydada hüquq müəyyən edici sənədlər vermək də agentliyin vəzifələri sırasına əlavə edilib. Noyabr ayının sonuna qədər Rusiya və Ukrayna vətəndaşlarının Azərbaycandan vətənlərinə qayıtması üçün charter uçuşlarına başlanması nəzərdə tutulur. Heydər Əliyev Beynəlxalq Aeroportundan verilən məlumata görə, noyabrın 26-sından etibarən Aeroflot şirkəti Bakı-Moskva marşrutu üzrə müntəzəm charter reyslərini həyata keçirməyə başlayacaq. Uçuşlar həftədə 2 dəfə, cümə axşamı və bazar günləri yerinə yetiriləcək. Bundan əlavə, SkyUp Airlines şirkəti 30 noyabr tarixində Ukrayna vətəndaşlarını vətənə qaytarmaq üçün Bakı-Kiyev charter reysini həyata keçirəcək. Qeyd etməliyik ki, yalnız vətəndaşlığı və ya təyinat ölkəsinə giriş hüququ olan, eləcə də koronavirus testindən keçərək mənfi nəticə alan sərnişinlər uçuşlara buraxılacaqdır. Daxili İşlər Nazirliyi açıq havada siqaret qadağası ilə bağlı bir daha açıqlama verib. Daxili İşlər Nazirliyi mətbuat xidmətindən bildirilib ki, insanların sıx toplaşdığı yerlərdə, bankomat önündə, növbə sıralarında, açıq havada maskanı çıxarıb siqaret çəkmək, su içmək, qida qəbul etmək olmaz. Amma parklarda, insanların sıx toplaşmadığı yerlərdə siqaret çəkmək, su içmək, qida qəbul etmək qadağan deyil. Lakin insanlara tövsiyə olunur ki, siqareti daha çox siqaret çəkmək üçün müəyyənləşdirilmiş yerlərdə çəksinlər. Küçədə insanlardan kənarda siqaret çəkənlər cərimə olunmur. Sadəcə öncədən yayılan məlumatlar koronavirus pandemiyasının yayılmasının qarşısını almaq üçün tövsiyə xarakterli xəbərdarlıqdır. Ölkədə noyabrın 21-dən açıq havada maska taxmaq məcburidir. Buna əməl etməyənlər 100 manat məbləğində cərimə olunur. Xatırladaq ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov reporta açıqlamasında bildirib ki, açıq havada maskasını çıxararaq siqaret çəkən şəxslər 100 manat məbləğində cərimələnirlər. Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun Bakı səfərinin əsas məqsədi ayın 10-unda əldə olunmuş razılığın həyata keçirilməsi ilə bağlı idi. Görüşdə əldə olunan razılığın daha detallı şəkildə müzakirəsi aparılıb. Bu sözləri redaktor Nöqtaza, politoloq İlqar Vəlizadə, Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun Azərbaycana səfəri haqqında danışarkən deyib. O bildirib ki, müharibə başa çatsa da bəzi məsələlərin müzakirəsinə ehtiyac var. Düzdür, artıq 12 gündür Qarabağda müharibə başa çatıb, amma siyasi baxımdan müəyyən məsələlər hələ müzakirə olunmalıdır. Bu müzakirələrin aparılması üçün də belə görüşlərin, səfərlərin olunmasına ehtiyac var. Hesab edirəm ki, görüş zamanı Dağlıq Qarabağda olan sülh məramlı qüvvələrin fəaliyyəti də müzakirə edilib. Çünki həmin qüvvələrin fəaliyyətinin dəqiqləşməsinə ciddi ehtiyac var. Rusiyanın, xüsusilə Putinin son sözlərinə baxsaq, görərik ki, artıq rəsmi Moskva Azərbaycana dəstək verməkdən, bunu açıq dilə gətirməkdən çəkinmir. Hələlik proses başa çatmayıb deyə ətraflı məlumat vermək olmur. Hesab edirəm ki, müəyyən müddətdən sonra cəmiyyətə detallı məlumat veriləcək. Riyaziyyat müəllimi şəhadəti ilə düşmənə tarix dərsi keçdi. Daha bir müəllim ərazilərimizin bütövlüyü uğrunda şəhid olub. Təhsil Nazirliyindən bildirilib ki, Daşkəsən rayonu Görbulaq kəndə Ümumi Orta Məktəbinin riyaziyyat müəllimi Vidadi İsrafilov Şuşa istiqamətində gedən döyüşlərdə şəhadətə yüksəlib. Təhsil Nazirliyinin rəhbərliyi və kollektivi şəhidimizə Allahdan rəhmət dilər, yaxınlarına dərin hüzünlə başsağlığı verir. Türkiyə Milli Təhlükəsizlik Şurasının iclası baş tutacaq. Publika.az xəbər verir ki, noyabrın 25-də keçiləcək iclasa Prezident Rəcəb Tayyib Ərdoğan sədrlik edəcək. İclasın gündəm maddələri Azərbaycanın Qarabağ zəfəri və Şimali Kipirdə qapalı Maraş bölgəsinin bir hissəsinin açılmasından ibarətdir. Bundan əlavə, Türkiyənin Rusiya ilə quracağı birgə mərkəzdə və bu mərkəzin görəcəyi işlərdə Türkiyə Silahlı Qüvvələrinin istiqaməti önəmli gündəm maddələrindəndir. Burada Türk ordusunun Azərbaycandakı vəzifələri və Şərqi Aralıq dənizindəki proseslər başda olmaqla əhəmiyyətli strateji mövzular müzakirə olunacaqdır.
Rusya Silahlı Qüvvələri Mərkəzi Hərbi Dairəsinin Sülh Məramlıq Briqadasının mühəndis istehkamçıları Dağlıq Qarabağda xidmətə başlayıb. Publika.az-ın məlumatına görə onlar əraziləri minalardan təmizləməyə start verib. Birinci mərhələdə ərazidə gələcəkdə Rusiya hərbi kontingentinin stasionar postlarının tikiləcəyi yerlərdə partlayıcıların olub-olmadığı yoxlanılacaq. Rusiya hərbi kontingentinin mühəndis xidmətinin rəisi Polkovnik Leytenant Pavel Pautov jurnalistlərə açıqlamasında Qarabağ ərazisinin sülh məramlılarının məsuliyyət zonasında olan hissəsinin minalardan təmizlənməsinin bir neçə ay çəkə biləcəyini söyləyib. Bu ərazidə hələ qanlı tələlərə rast gəlməmişik. Burada əsasən Sovet istehsalı olan minalardan istifadə edilib. TM-62 tank əleyhinə mina, PMN-2 piyada əleyhinə mina. O qeyd edib ki, artıq yol hissələrinin birində 30-a yaxın tank əleyhinə mina tapılıb. Onun sözlərinə görə, ilkin mərhələdə 4,9 km qərb istiqamətində Şuşa şəhərindən keçən hərəkət marşrutunun təmizlənməsi işləri aparılır. Erməni cəmiyyəti ayılmağa başlayıb. Xalq artıq ölkə rəhbərliyinin ağıllarına inanmır. Milli Az trendə istinadən bildirir ki, bunu Əl-Cəzirə Teknik Alanına müsahibə verən Ermənistan sakini, yerli biznesmen Van Kerobyan deyib. O bildirib, bizə nağıl danışdırdılar. Deyirdilər ki, biz güclüyük. Biz səhvən hesab edirdik ki, ordumuz çox güclüdür. İstədiyimiz hər şey edə bilərdik. Amma əslində cəmiyyətdə heç kim real vəziyyəti bilmirdi. İndi biz layiq olduğumuz nəticəni almışıq. Ermənistanın baş naziri Nikol Paşinyan erməni oliqarxlarla görüşlərə başlayıb. Axar.az xəbər verir ki, bu məlumatı Ermənistanın baş nazirinin mətbuat xidməti yayıb. Məlumata görə görüşdə əsas müzakirə mövzusu Ermənistandakı iqtisadi məsələlər olub. Paşinyanın görüşdüyü şəxslər arasında Xaçatur Sukiyasyan, Samvel Aleksanyan, Arman Sakiyan, David Kazaryan, Vahan Keboryan yer alıb. Ermənistanın paytaxtı İrəvanda Əhali Müdafiə Nazirliyinin önünə toplaşaraq etiraz edib. Redaktor.az xəbər verir ki, 2-ci Qarabağ müharibəsində itkin düşmüş erməni əsgərlərin valideynləri Nazirliyin önündə bir yerə toplaşıblar. Onlar ölkə rəsmilərindən övladları ilə bağlı xəbər verilməsini tələb ediblər. Əraziyə təhlükəsizlik məqsədi ilə polis qüvvələri cəlb olunub. Fransa Prezidenti Emmanuel Macron 3-5 nəfərin qarşısında smartfon kamerası ilə çəkilən video təlimatını paylaşıb. Beynəlxalq hüquqa əsasən Birləşmiş Millətlər Təşkilatı tərəfindən Dağlıq Qarabağ və digər rayonlar Azərbaycan ərazisi kimi tanınır. Deməklə, vəziyyəti nisbətən yumşaltmaq, hansısa mərhələdə prosesə yenidən qayıtmaq üçün üz yeri qoymaq istəyir. Bu sözləri redaktor.az-a politoloq Elçin Mirzəbəyli deyib. O, bugünədək Macronun Azərbaycana şər böhtan atdığını bildirib. Məgər ATƏT-in Minsk qrupunun həmsədri olan bir ölkənin prezidenti beynəlxalq hüquqa əsasən Birləşmiş Millətlər Təşkilatı tərəfindən Dağlıq Qarabağ və digər rayonların Azərbaycan ərazisi kimi tanıdığını bilmirdi? Əlbəttə bilirdi. Amma indi Azərbaycan ordusunun möhtəşəm qələbəsi ilə regionda yeni reallıqların yarandığını, ermənilərin Azərbaycan torpaqlarında törətdikləri və törətməkdə olduqları vəhşilikləri bütün dünyanın gördüyünü anlayır və Cənubi Qafqazda tamamilə əlinin üzülməməsi üçün manevr xarakterli gedişlər etməklə itirilmiş mövqelərini mümkün qədər bərpa etməyə çalışır. Kim biz sözə yox, əməli önəm verməliyik. Filan kəs filan sözü dedi, filan bəyanatı verdi. Kimi bir zamanlar məqlubiyyət acımızı ovutmaq üçün istənilən dilucu həqiqətə ura dediyimiz vaxtlar geridə qalıb. Azərbaycanın qələbəsindən Ermənistanın kapitulyasiyasından sonra valı ənənəvi istiqamətində dəyişiblər. Vətən müharibəsindən öncəki strategiyaya qayıdıblar. 5-ci kolonu və onun xəricdəki tör töküntülərini üzərimizə hürdürməklə ictimai rəydə çat yaratmağa, qalib olduğumuz halda bizə məğlub kompleksi biçməyə çalışırlar.